O vaxt Yerüşəlimdə təqdis bayramı keçirilirdi. Qış idi. İsa məbədin həyətində olan Süleymanın eyvanında gəzirdi. Yahudilər İsanın ətrafına yığılıb ona dedilər. Nə vaxta qədər ürəyimizi intizarda saxlayacaqsan? Əgər sən Məsihsənsə, bizə açıq söylə. İsa onlara cavab verdi. Sizə söylədim, amma buna inanmırsınız. Atamın adı ilə gördüyüm işlər mənim barəmdə şəhadət edir. Amma siz inanmırsınız. Çünki mənim quzularımdan deyilsiniz. Quzularım səsimi eşidir, mən də onları tanıyıram və mənim ardımca gəlirlər. Mən onlara əbədi həyat verirəm. Onlar heç vaxt həlak olmayacaq və heç kim onları əlimdən qapmayacaq. Onları mənə verən atam hamıdan böyükdür. Onları heç kim atanın əlindən qapa bilməz. Mən və ata birik. Yahudilər yenə yerdən daş götürdülər ki, onu daşqalaq eləsinlər. İsa onlara dedi, Sizə atadan gələn çoxlu yaxşı iş göstərdim. Siz bunların hansına görə məni daşqalaq eləmək istəyirsiniz? Yahudilər ona cavab verdi. Səni yaxşı işinə görə deyil, İnsan olduğun halda özünü Allah sayaraq küfr etdiyinə görə daşqalaq edirik. İsa onlara dedi, Məyər sizin öz qanununuzda yazılmayıb ki, demişəm, siz Allahlarsınız. Allah öz kəlamını göndərdiyi adamlara Allahlarsınız deyir. Müqəddəs yazı ki, pozula bilməz. Bəs siz niyə Allahın oğluyam dediyim üçün mənə, atanın təqdis edib dünyaya göndərdiyi şəxsə küfr edirsən deyirsin? Əgər atamın işlərini görmürəmsə, mənə inanmayın. Amma bu işləri görürəmsə, mənə inanmasanız da bunlara inanın. Onda atanın məndə, mənim də atada olduğumu anlayıb bilərsin. Onlar yenə İsa'nı tutmağa çalışdı. Amma o, əllərindən sıyrılıb çıxdı. İsa yenə Yordanın o biri sahilinə, Yəhyanın əvvəllər vəftiz etdiyi yerə getdi və orada qaldı. Çoxlu adam onun yanına gəlib dedi, Yəhya heç bir əlamət göstərməsə də, onun bu adam barədə dediyi bütün sözlər doğru çıxdı. Bir çox adam da orada İsa'ya iman etdi.